Run. Salam dostlar, Ron kanalında hamınızı xoş gördük. Mən Elvin. Mən Azər. Bugün mənə Azərlə Kənana bir zarafat edirik. Yəqin ki, eşitmişsiniz. Oreo'da gördüyünüz kimi biskvit deyirlər. Deməli, bunları deməli, açırıq və içindəki o ağ nə edirlər ona? Kremini. Sütlü kremini götürüb qaşıqla. Yerinə mayonez olar, problem deyil. O sizin özünüz eləyər sonra istəyirsən. Belə onu biz başlayaq zarafatımıza. Kənan, var, Kənan yoxdur, birazdan gələcək. Xəbəri yoxdur. İndi kameraları da qoyaq, gizlin çəksin. Mən bunu yavaş yavaş. Sonra bunu yeni yerinə yapışdırır ki, Kənan şübhələnməsin. Çünki belə bir video baxmışdı. Birini çıxardın da onu. Aha. Elini isə gözlə. Diş pastasını boşaldın biraz. Sən boşal. Bundan mentos yiyək. Nədir? Diş pastasını. Doğrudan onu açaq pepsin içinə. Biri yaxşı deyil. Yaxşı. Gör onu alə bilsin. Qırılcı. Paralayacaq. Bıçaq lazım idi. Yaxşı. Ama qaşı. Qaşı. Sağıt qəmin. Qalsın. İndi onun yerinə şey doldurur. Diş məzunu doldurur. Hə, diş məzunu. Qəşin yer. Yaxşıdır. Aha. Səncə alınacaq. Yiyərsən. Zarafat çox sulu deyil. Bir şey elə, bunun üstünə qoy, pırtdıq. Pırtdıq bayrə tökülecək. Düzsünə. Aha, qəşək. Əla. Bunun üstünə biz qaldıyım. Doğrudan deyil. Qalın öz işi olmadı. Quruyacaq. Bayaq yenə qartaraq çək. Birini deyək. Birini deyək. Tamamlandı. Bəs ben bunu açıb, sonra yapışdıraq. Tam bunu yenə yapışdırır ki, şübhələnməsin. Bunu da yiyə bəkə. Yaxşıdır, yaxşı. Yaxşı bir an. Torşan. Deyil, ucunda. Senin araban kaç torşan? Hele bir şey eləmək, oyun oynayıram. Oreo. Zaten tamam gelirdi. Doğrudan ha. Biraz tələsək. Tələsək. Biz burada oynaya. Ama bugün işin de sabahı da böyle ikisi de hazırdı. İkisini de qaytaraq qoyaq yerine. Gönder abi gönder. Oreo'nun şirketini batırdı. Şirket battı. Oreo indi şikayet. Şirket iflas elədi. İflas elədi. Şikayet elədi Oreo. Yapıştırar elədi. Birinci burası. İndi buradan ne? Bir de koyarız sen yedirin. Ben de planı yaşadım. Bunun kim bəkə? Bir ön damla tək. İkincisindən şey dadır ya. Daha doğrusu məzun dadır. Oreo dedikleri. Bu sağlamıdır yani bunu da elə belə aldı. Gördüyünüz kimi bizim Oreo hazırdır. Açılması yaxşıdır. Burada da hamısı təmiz. İndi biz bunları gedir, kanan gəlir, süfrəniz adı hazır və kameraları gizli yerə qoyaq və belə başlayaq mələ verəyək. Dostlar, biz artıq deməli hazırlamışıq. Gördüyünüz ki, həkə buradadır. Kanan da burada, indi çay süfrəsindəyik. Kananı burada otuşdura, bakın. Kananı orada otuşdur. Uşağın mələk. Kananı orada otuşdur. Fərid də var, gördünüz. Uşağlar çəkinə. Kananı orada otuşdur. Oreo. Qəşən şaka videosu oldu, aman düşmək.
Kənan, diş məcununa var yəni yemək necə hiss edir? Çox pis. Nə dadı verdi? Nanə. Nanə? Mentos dadı verdi. Bizim video alındı, amma alınmağına Kənan getdi o tərəfdə idi Oreo-nu. Ona görə də biraz videoda Kənan düşmür. Amma yəni doğrudan Kənanın xəbəri yoxdur elə bir şeydə. Siz de böyle biraz dostunuzu eləyə bilərsiniz, elə belə çəkməmiş. Biz elə belə yəni sizə göstərdi. Bir dəqiqə sakit durun da. Tam buradakı linkdən də bizim Azərlə, deməli telefon, Azərlə fərlə telefon zarafatı videomuzu baxa bilərsiniz. Gələn videolarda görüşmək üzrə, sağ olun, salamat qalın.